Bakıda üstündə xeyli sayda silah sursat gəzdirən keçmiş məhkum saxlanıldı. Bakı Şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsi əməkdaşları tərəfindən əllərdə qanunsuz saxlanılan odlu silah sursatın aşkar edilməsi istiqamətində növbəti əməliyyat tədbiri həyata keçirilib. Baş İdarəyə Rəşad adlı şəxsin üzərində qanunsuz olaraq silah gəzdirməsi barədə əməliyyat məlumatı daxil olub. Keçirilən təxirəsalınmaz tədbir nəticəsində həmin şəxs paytaxt sakini əvvəllər məhkum olunmuş Rəşad Qasımov tutulub. Onun üzərində şəxs axtarış apardan zaman bir ədəd tapanca, 6 ədəd patron, 1 ədəd patron darağı və 1 ədəd bıçaq aşkar olunaraq götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq həmin şəxsin idarə etdiyi Hyundai markalı avtomobilə baxış zamanı 1 ədəd nömrəsi silinmiş ov tüfəngi, 1 ədəd pnevmatik tapanca, 1 ədəd lüləsi və qundağı kəsilmiş toz B markalı ov tüfəngi, 1 ədəd pnevmatik tüfəng, 14 ədəd patron və 1 ədəd bıçaq aşkar olunaraq götürülüb. Məktubatdan gələndə Karl Marx'a, əsasən Mikrayna qorətdir işçiləri üçün saxladılar məni, gətirdilər bura. Maşınımdan silahlar çıxdığına görə. Rəhmətli atamdan qalan silahlar idi. Bir abrezdi, sonra iki dənə tirdi, pnevmatik idi. Bir dənə tapanca bu. Kənddən gətirdim. Faktla bağlı Rəşad Qasımov barəsində baş idarədə cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb istintaq tədbirləri davam etdirilir.